Polis olaraq 2 yox 3 dənə gəlin. Olar sən öl gəlirlər. Qaç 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 qaç. Ola bunlar məni tutacaqlar. Bu sürətlə qalikin dalından düşmək olmaz da. Bir dənə də qabaqdan gəlir. Ola 3 dənədirlər. Hə elə büyündə nə olar? Ola qalikin başına oynaşdılar. Ola bunların sürəti çoxdur axı. Mən yetim yerimdən qalxana qədər. Aha de gəl. Pointləri yığmalıyam mən. Hə öldü yeyəcəyik. Öcə qaş batdıq. Vurdular dağıtlar bizi. Hə əlçəkdə də. Görmüsən canımla qədədir. Canımla əlləşirəm olsun. Hə öldük. Yox yox. Qalikdən qaş bu missiyaları keçmək mümkün değil.